Daxili İşlər Nazirliyi, Dövlət Təhlükəsizliyi Xidməti və Baş Prokurorluğun mətbuat xidmətlərinin birgə məlumatı. İran xüsusi xidmət orqanları tərəfindən maddi maraq və dini təbliğat yolu ilə ələ alınmış bir qrup Azərbaycan vətəndaşının Respublika ərazisində sabitliyin pozulması məqsədi ilə törədəcəkləri cinayət əməllərinin qarşısının alınması istiqamətində növbəti əməliyyat tədbirləri həyata keçirilib. Müəyyən edilib ki, İran xüsusi xidmət orqanları ilə əməkdaşlıq edən Rufullah Xunzadə və oğlu Əlmürsəl Xunzadə ölkə ərazisində silahlı ixtişaşlar törətməklə Azərbaycan Respublikasının konstitusiya quruluşunun zorla dəyişdirilməsi yolu ilə Kərimə dövlətinin qurulması, ictimaiyyət arasında tanınan və vəzifəli şəxslərin həyatına sui-qəsdlərin təşkil edilməsi məqsədi ilə müqavimətçi dəstələr təşkil etmək barədə xüsusi gizli fəaliyyət planı hazırlayıblar. Həmin planın bir hissəsi kimi Rufullah Xunzadə WhatsApp, Telegram və digər ani mesajlaşma sistemlərində məxfi qruplar yaradıb. Bundan başqa Rufullah Xunzadə və oğlu Əlmürsəl Xunzadə həyatlarına sui-qəsdlərin təşkil edilməsi üçün vəzifəli şəxslərin və ictimai xadimlərin siyahısını, onların anket məlumatları, yaşayış və iş yerlərinin ünvanlarını qrup üzvlərinə təqdim ediblər. Bu məqsədlə o, odlu silah əldə etmək və Molotov kokteyli hazırlamaqla bağlı qrup üzvlərinə tapşırıqlar verib. Əməliyyat zamanı QİSAS 313 qrupunun 700 üzvü Elgün Ağayev, Ruslan Əliyev, Yusif Mirzəyev, Elvin Cəfərov, Savalan Hüseynli, Bilal Sücədilli, Məhərrəm Əli Musayev, eləcə də digərləri saxlanılıb istintaqa təqdim ediliblər. Sən haradan bilirsən ki, təqlid nədir? Yaxın günlərdə sənin başına mən əzəcəyəm, mən ruhlu axıncada. Sizin sonunuza bir şey qalmadı. Müsəlman Birliyi Hərəkatının 2 ildir ki, Bərdə şəbəkəsinin üzvüyə ayda 23 manat hərəkata pul ödəyirəm. Qrupun yaradılma məqsədi Azərbaycanda kərimə dövləti qurmaq, İrana qarşı danışan vəzifəli adamları sui-qəsd eləmək idi. Ruhullah və oğlu Əli Mürsəl qrupda öldürməsinin tapşırığını mən üstümə götürmüşdüm. Əli Mürsəl evinin yerini tapıb deyəcəyini və mənə onu güllələmək üçün silah təşkil edəcəyini demişdi. Mən özüm də tanışlarıma tapşırdım ki, mənə silah tapsınlar. Əli Mürsəl maşınına Molotov kokteyli atmağı tapşırdı. Ruhullah Xunzadə bildirdi ki, bəzi dövlət məmurlarının, bəzi vəzifəli şəxslərin sui-qəsdlərin hazırlanması ilə bağlı təyin olunub. Qrup paylaşımlarında Azərbaycan Kərimə dövləti qurmaqdan İrana qarşı danışanlara, məmurlara qarşı sui-qəsdlər təşkilləməkdən danışılırdı. Ruhullah Xunzadə ətrafımızda İrana qarşı danışan dövlət məmurlarının adı, soyadı və yaşadığı ünvan haqqında məlumatları ona göndərməyimizi tapşırdı. Rufullah Xunzadə adları sadalanan şəxsləri təlimatlandıraraq onları təsir dairəsində saxlamaq məqsədi ilə davamlı virtual görüşlər keçirib. Bu yolla o, dəstə üzvlərində radikal meyillərin daha da güclənməsinə şərait yaradıb. Bu yol şəhadət yoludur. Bir yerdə siz 50 nəfər, 60 nəfər, 30 nəfər, nə bilim 100 nəfər orada oyambiyon ola bilməz. Orada o nə ilə qoğulur olsun, sən də əlində nə var onunla? Qrup üzvləri Rufullah Xunzadənin göstərişi ilə Respublika ərazisində Kərimə dövlətinin qurulması, müxtəlif pozuculuq, kütləvi ixtişaşlar, sui-qəsdlər və bu kimi qanunsuz fəaliyyətlə məşğul olacaqlarına, sosial şəbəkələrdə radikal dini paylaşımlara, müsbət rəy yazan digər şəxsləri də üzv olduqları müqavimətçi dəstəyə əlavə edəcəklərinə və bu kimi çirkin əməllərinə müqəddəs Qurani Kərimi də alət edərək ona and içiblər. Bir-bir Qurana and içəcəklər, qrupa daxil olacaqlar. Ələkdən əlib dəvət edibsiniz. Bu Qurana and içirəm. Bu yolda müntəzirik, müqavimətçiyik, Hüseyniyyəyik, Hizbullahıq, Bəsiciyik. And içirəm bu Qurana ki, mən bu yolda dönməmişəm tarixən, dönəndə döyürəm. Qanıma qədər müqavimətçi olacam və Siyonist rejimə qarşı olacam inşallah. And içirəm ki, düşmənçilik edəcəm, axıra qədər bu yolda dönməyəcəm inşallah. Ruhullah Xunzadə and içmə mərasimi təşkil etdi. And içmədə əlimizi Qurana basıb, mən də müqavimətə, Azərbaycanda dini dövlət qurulmasına sadiq qalacağımıza and içib, Qurana əl bastı. Ruhullah dedi ki, qrup üzvləri hamısı and içməlidir ki, ölənə kimi kəlimə dövlətinə sadiq qalacaq. Mən də razılaşdım, video görüntülü danışıq vaxtı əlimi Qurana bastım və bu sözləri təkrarlayıb and içdim. Rufullah əvvəlcə bizə dedi ki, and içməliyik, hamı kimi mən də əlimi Qurana bastım, and içdim ki,
ölənə kimi kəlimə dövlətinə sadiq qalacaq. Həmçinin onlar müxtəlif dövlət orqanlarının inzibati binalarının yaxınlığındakı küçələrdə radikal dini şüarlar yazaraq vətəndaşlar arasında çaşqınlıq yaratmaq məqsədi ilə şəkillərini çəkib sosial şəbəkələrdə paylaşıblar. Mənə yaşadığım ərazidə divara dini şüarların yazılmasını və şəkillərinin çəkilib ona atılmasını tapşırdı. Mənə dedi ki, yaxın günlərdə tapşırıq verəcək. Gedib dediyi yerlərə baxıb şəkillərini çəkib ona göndərəcəyim. Əvəzində kartıma pul da göndərəcək. Rufullahın tapşırığından yardımlı polis şöbəsi, yardımlı xəstəxanasının görüntülərini çəkib Rufullaya göndərdim. Rufullah Xudzadə həmçinin dəstə üzvlərini dini təhsil almaq adı ilə İrana aparmaqla hərbi təlimlərə və qanunsuz silahlı ekstremist təşkilatlara cəlb etməyi planlaşdırıb. Rufullah demiş ki, yaxın günlərdə başqa ölkə ilə İrana gedib hərbi təlimlər keçib ölkəyə qayıtmalıyıq. Sonra bizə tapşırıq verilən kimi Azərbaycanda ya Aşurada ya başqa din tədbirlərdə cəmaatın çoxundan istifadə edib və kəlimə dövlət qurmalıyıq. Lazım olduqda biz digər ölkələrə ölkələrə gedəcək, oradan da İrana keçib hərbi təlimlər keçəcək. Hərbi təlimlər keçdikdən sonra Azərbaycana qayıdıb kəlimə dövlətin qurulmasına görə ixtişaşlar yaradılacaq. Rufullah demişdi ki, bu yaxınlarda başqa ölkədən keçib İrana getməliyik ki, orada hərbi təlim keçəndən sonra ölkəyə qayıdıb tapşırıqı gözləməliyik. Tapşırıq veriləndən Azərbaycanda ayağa qalxmalıyıq, kəlimə dövləti qurmalıyıq. Rufullah Xudzadə ölkə ərazisində xarici xüsusi xidmət orqanları ilə məxfi əməkdaşlığa cəlb edilən şəxslərin ifşa olunması istiqamətində keçirilən uğurlu əməliyyatlardan sonra ani mesajlaşma sistemlərində yaratdığı qrupların bağlanması, dəstə üzvlərinin isə bir müddət sosial şəbəkələrdə aktiv olmamaları barədə tapşırıqlar verib. Ona görə qrupu əmin də məsləhət elə olub ki, silinsin qrup hələli təzəndən açılacaq yenidən. Bir neçə nəfərin tutulmasından sonra isə Rufullah Xudzadə qrupu ləğv etdi və mənə şəxsidə ehtiyatlı olmağı, gizli olmağı və aktiv olmamağı tapşırdı. Dəstə üzvləri eyni zamanda xaricdən onlara göndərilən pul vəsaitlərini, Azərbaycanda dini radikalizmin təbliğinə və digər pozuculuq fəaliyyətlərinin maliyyələşməsinə sərf ediblər. Bu istiqamətdə əməliyyat axtarış və istintaq tədbirləri davam etdirilir.